Samux rayonunda qanunsuz balıq ovuna qarşı reyd keçirilib. Azərbaycan Balıqçılar İttifaqı 2 sayılı Regional Ekoloji və Təbii Sərvətləri İdarəsi ilə birgə keçirilən reydlər zamanı bir daha sübut olunub ki, ölkənin su hövzələrində qanunsuz balıq ovu davam etdirilir. Monitorinqlər sübut etdi ki, xüsusi sintetik torlarla balıqların ovlanması qadağan olunsa da, bu qadağalara əməl edilmir. Aidiyyatı qurumlar tərəfindən qanunsuz qurğular və sintetik torlar Kürt çayından təmizlənib. Gördüyünüz kimi, qanunsuz balıq ovu ilə məşğul olanlar, bunlar demək olar ki, burada kök salıblar, yəni ki, arxayın kiməsə güvənirlər, yəni nə isə hal-hazırda biz Samux rayon Yenikənd Gres deyilən şuluzda yox, hansı ki o şuluz Samuxun sağı ilə solun birləşdirən körpüdür, insanların keçdiyi körpüdür və nəzarətli olan körpüdür. Ona baxmayaraq bunlar burada belə kök salıblar. Kök salıblar. Bunların burada istirahəti iplə qanunsuz vintillər, hansı ki bu vintillər krevetka üçündür, artıq böyük balıqlar üçündür. Böyük balıqlar üçündür və uzunluğuna baxın bunların, haradasa? Haradasa? Məlumat üçün bildirək ki, qanunsuz balıq ovu ilə bağlı monitorinqlər ölkənin bütün su hövzələrində aparılır. Məqsəd bu aylarda kürü tökən balıqların kütləvi məhv edilməsinin qarşısını almaqdır.